Axşamınız xeyir, xoş gördük hörmətli tamaşaçılar. Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zonada salamlayırıq sizi. Studiyada Günel Bəhram qızıdır. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. İqtisadi Zonanın mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Ankara'da Azerbaycan'la Türkiye arasında karşılıklı sermaye koyuluşlarının artırılması, küçük ve orta biznesin inkişafının genişlendirilmesi müzakirə olundu. Horadiz Zengilan Ağbənd dəmir yolunun istismara verilmesi region ülkeleri için ne vəd edir? Anti-insar ve istehlak bazarına nəzarət dövlət xidməti tənzimləmə ve nəzarət fəaliyyətini gücləndirir. Xidmətin rəis müavini Məmməd Abbasbəyli iqtisadi zonada təfərrüatları açıqlayacaq. Prezident İlham Əliyev Azərbaycanla Türkiyə hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında ötən il fevralın 25-də Bakıda imzalanan sazişə dəyişiklik edilməsi haqqında bir saylı protokolu təsdiq edib. Bununla da fevral ayının 18-dən etibarən Azərbaycanla Türkiyə arasında qarşılıqlı olaraq vizasız rejim qüvvəyə minib. Nəqliyyat və tranzit sahəsi Azərbaycan və Türkiyənin iki tərəfli əməkdaşlığında mühüm sahələrdəndir. Bugün də Türkiyə tərəfi ilə həmin sahələrlə bağlı müzakirələr aparıldı. İqtisadiyyat Naziri Mikail Cabarov Ankara'da keçirilən Türkiyə-Azərbaycan biznes forumunda çıxışı zamanı bildirib ki, son illər Azərbaycan ərazisindən Türkiyə və Orta Asiyaya eləcə də əks istiqamətdə hərəkət edən tırların sayında əhəmiyyətli artım müşahidə olunur. 2020-ci ildə dinamika 2019-cu ilə müqayisədə 74,4% olub. Nazir əlavə edib ki, Azərbaycan-Türkiyə birgə investisiya fondunun yaradılması ölkələrimizin daha da sürətlə inkişafına imkan yaradacaq. Azərbaycan-Türkiyə birgə investisiya fondunun təsis edilməsi kimi təşəbbüslər ölkələrimiz arasında iri müəssisələrin və iri layihələrin, xüsusilə dövlət özəl tərəfdaşlıq çərçivəsində həyata keçirilə bilən layihələr, birgə texnologiyanın transferini və istehsalın lokalizasiyasını nəzərdə tutan layihələrin reallaşması bizim qarşımızda duran vəzifələrin daha sürətlə icra edilməsinə yardım ola bilər və fürsətdən istifadə edərək mən Türk rəsmilərinə də müraciət etmək istərdim ki, biz gündəlik cari fəaliyyətimizdən əlavə olaraq daha strateji məsələlər üzərinə də biraz sürətlə birlikdə gedə bilək. Azərbaycanda 5 milyard kilovat saat enerji almaq üçün alternativ enerji mənbələri mövcuddur. Mütəxəssislər bildirirlər ki, bunların da 60%-i Qarabağda olan çayların payına düşür. Bu ərazilərdə olan kiçik çayların üzərində qurulan stansiyalar enerji mənbəyinin böyük bir hissəsini təşkil edəcək. Bundan başqa Horadiz, Zəngilan, Ağbənd dəmir yolunun istismara verilməsi region ölkələri arasında ticarət əlaqələrinin genişlənməsinə töhfə verəcək. Laçının Güləbirt kəndində su elektrik stansiyasının istismara verilməsi ilə alternativ enerji mənbələrindən istifadə üçün ilk addım atıldı. 8 megavat gücündə olan Güləbirt su elektrik stansiyası azad edilmiş torpaqlarda işə düşən birinci elektrik stansiyası sayılır. Bununla yanaşı Laçında dağıdılmış daha 4 su elektrik stansiyası bərpa ediləcək, Kəlbəcərdə 12 stansiya yenidən qurulacaq. Xudafərin və Qız Qalası su elektrik stansiyaları tikiləcək. Bu isə bölgədə dayanıqlı enerjini təmin etməyə imkan verəcək. Mütəxəssislər Qarabağda həm su, həm külək, həm də günəş enerjisindən istifadə üçün böyük potensialın olduğunu bildirirlər. Kəlbəcərdə, Laçında, Zəngilanda, Qubatlıda kiçik çaylardan istifadə edib elektrik enerjisi almaq çox uyğundur. Bir çayın üstə birin yox, bir neçəsini qurmaq olar. Kəlbəcər dəniz səviyyəsindən hündürdür. Orada dağlarda küləyə qurmaq elə yer var ki, ildırımdan da yaxşı istifadə edirlər. Bilirsiniz necə, nə qədər enerji alır ildırımdan? Ona görə ildırım ötürənlər qoymaq lazım. Günəş panellərinin üstünə nana hissəcik yağını yaxaq. 50% onu artırır, günəşi yığır özünə. Bərpa olunan enerji mənbələri hesabına Qarabağda tətbiq ediləcək ağıllı kənd layihələri də enerji ilə təmin olunacaq. Buna görə də digər alternativ enerji növlərindən də istifadə zəruridir. Ekspertlər hesab edir ki, Kəlbəcər, Laçın, Qubadlı və Zəngilan böyük biokütləyə malikdir. Onlardan istifadə daha çox enerjinin əldə olunmasına imkan verəcək. Heyvan nəcisindən alınan qaz. İkinci də meşələrin tullantılarından yığılan, ondan istifadə olunan bir qaz. O da bir
kütlədir. Aşağı Qarabağda pambıçılıq da var. Ağdamda, Cəbrayılda, bunların aran yerlərində pambıçılıq da var. Pambıq çöpü yandırılır. Bundan istifadə eləmək lazım. Qarabağda paralel olaraq həm alternativ enerji mənbələrinin bərpası, kənd təsərrüfatının inkişafı üçün layihələrin tətbiqi, bu ərazilərdə iqtisadi əlaqələrin qurulmasını, ticarətin aparılması üçün dəmir yollarının tikintisini də zərur edir. Elə bu səbəbdən də yeni təməli qoyulan Horadiz-Zəngilan-Ağbənd dəmir yolu azad edilmiş torpaqlara vətəndaşların gəlməsini, yüklərin daşınmasını, həm də Naxçıvanla əlaqəni təmin edəcək. Ümumi uzunluğu 100 kilometr olan bu dəmir yolu xəttinin strateji əhəmiyyəti var. Naxçıvan quru nəqliyyat nöqteyi nəzərdən blokadadaydı və bu Naxçıvanın sosial-iqtisadi inkişafına olduqca ciddi mənfi təsir göstərdi. Hazırki şəraitdə biz Naxçıvanla Azərbaycan qalan hissəsi arasında inteqrasiya prosesinin vahid təsərrüfat sisteminin formalaşmasının şahidi olmalıyıq ki, bu Naxçıvanda olduqca aktual olan sənayeləşmə prosesinin reallaşdırılması üçün böyük təkan verəcək. Mütəxəssislər hesab edir ki, Horadiz-Zəngilan-Ağbənd dəmir yolu Bakı-Tiblis-Qars dəmir yolundan sonra Azərbaycanı Türkiyə ilə birləşdirən ikinci böyük dəmir yolu şəbəkəsi olacaq. Dəmir yolunun açılması həmin bölgənin iqtisadi əlaqələrinin, o cümlədə xarici iqtisadi əlaqələrinin dərinləşməsinə şərait yaradacaq və bu nöqteyi nəzərdən biz bölgədə yerləşən böyük ölkələrin, Rusiya Federasiyasının, İranın, Türkiyənin qarşılıqlı iqtisadi əlaqələrinin dərinləşməsi vasitəsilə Azərbaycanın da tranzit ölkə kimi çox ciddi iqtisadi dividendlər əldə etməsinin biz burada şahid ola bilərik. Mütəxəssislər hesab edir ki, bu dəmir yolu vasitəsilə daşımalar, kənd təsərrüfatı və metallurgiya sektorları da daxil olmaqla region ölkələri arasında ticarət əlaqələrinin genişlənməsinə kömək edəcək. Zümrüd İbrahimova, Yunis Əhmədli, İqtisadi Zona. Rusiya buğda, çovdar, arpa və qarğıdalı da daxil olmaqla bir sıra dənli bitkilərin ixracına kvota tətbiq edib. Rusiyanın taxıl ixracına kvota tətbiq etməsi Azərbaycana təsir edəcəkmi? Artıq Azərbaycanda da bunun təsirlərinin aradan qaldırılmasıyla bağlı tədbirlər görülür. Ölkədə un istehsalı ilə məşğul olanlara subsidiya veriləcək. Üstəlik, xaricə satılan buğda və una görə 200 dollar gömrük rüsumu tətbiq olunub. Daha ətraflı sujetimizdə. Rusiya iyul ayının 30-una qədər taxıl ixracına kvota tətbiq edir. Belə bir qərarın verilməsini isə bu məhsulların ölkə bazarlarında qiymətlərinin balanslaşdırılması, ölkənin taxıl məhsullarına olan ehtiyacının qarşılanması ilə izah edirlər. Azərbaycan da Rusiyadan taxıl idxal edən ölkələr sırasındadır. Bunun Azərbaycana təsiri necə qiymətləndirilir? Azərbaycan artıq son illər taxıl olan tələbin əhəmiyyətli hissəsini yerli istehsal hesabına ödəyir. Nəzərə alsaq ki, Azərbaycan bir tərəfdən daha qısa zamanda taxıl idxalını şahiləndirmə imkanlara malikdir. Çünki bu istiqamətdə yalnız Rusiya ilə deyil, eyni zamanda Qazaxıstan, o cümlədən İranla danışıqların aparılması və idxalın bərpa edilməsi mümkündür. Ekspertlər hesab edir ki, ümumiyyətlə dünyada buğdaya tələbat artıb. Odur ki, son aylar əmtəə bircalarında dənli bitkilər qiymətində artım qeydə alınıb. Bundan başqa, son aylarda Çin də istehlakını artırıb və dünya bazarlarından daha çox taxıl almağa başlayıb. Azərbaycana gəldikdə isə ölkəmiz buğdaya olan ehtiyacının 40%-ni idxal hesabına ödəyir. Azərbaycanın taxıl istehsalçıları dövlətdən xüsusi subsidiya alırlar, yəni daha çox subsidiya alırlar. Bu kontekstdən təbii ki, həm də digər təşviq metodlarının istifadə olunması və fermerlərin təşviq edilməsi və xüsusən də keyfiyyətli taxıl istehsalının artırmasına ehtiyac var. Təbii ki, əsas məqsəd də onun ibarət olmalıdır ki, Azərbaycan növbəti illərdə taxıl olan tələbin əhəmiyyətli hissəsini, ən azı 80%-ni çoxunu öz daxili istehsalı hesabını ödəsin. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzindən bildirildi ki, ötən il Azərbaycan 2 milyon ton buğda istehsal edib və buğda ehtiyacının 60%-ni özü təmin edə bilir. 2020-ci ilin məhsulu üçün 608 min hektar sahədə buğda kinləri aparılıb, 372 600 hektar sahədə isə arpa kinləri aparılıb. Bu ildə məhsuldarlığın artımı hesabına istehsal həcminin artacağı gözlənilir. Həmçinin işğaldan azad olmuş bölgələrimizdə də növbəti illərdə gələcək perspektivdə buğda istehsalının, taxıl istehsalının artılması imkanları mövcuddur. Yeri gəlmişkən, Baş nazir Əli Əsədov ərzaqlıq buğdanın idxal qiymətinin artmasının ölkə daxilində satılan un və un məmulatlarının qiymətinə mənfi təsirlərinin azaldılması ilə bağlı əlavə tədbirlər barədə qərar imzalayıb. Qərara əsasən, un istehsalı ilə məşğul olan şəxslərə satılan unun hər tonuna görə 35 manat məbləğində subsidiya veriləcək. Digər bir qərara görə isə ölkədən ixrac olunan buğda və onun hər tonuna görə 200 dollar gömrük rüsumu tətbiq olunub.
Bu qərar bu il mayın 1-nə dək qüvvədə olacaq. Qeyd edək ki, Azərbaycana buğda idxalı əlavə dəyər vergisindən və gömrük rüsumundan da azad edilib. Bütün bu qərarlar ölkədə buğda və onun qiymətinin sabit saxlanılmasına yönəlib. Elnur Teymuroğlu, Zümrüd Tahir qızı, Rüfət Məmmədov, İqtisadi Zona. Bu il dünya bazarında neftin qiyməti rekord həddə bahalaşıb. Dünya bazarlarında neftin qiymətinin ən yüksək həddi 63 dollar olub. Azərlayt nefti isə 65 dollara qədər bahalaşıb. Mütəxəssislər neftin bahalaşmasının səbəblərini açıqlayıblar. Bəs bu artım nə vaxta qədər davam edə bilər? Gözləntilər nədir? Neft qiymətləri ötən il təxminən 20% gerilədi. Koronavirusun sürətlə yayılması ilə dünya bazarında mart və aprel aylarında böyük bir çöküş yaşandı. Hazırda isə dünya bazarında neftin qiymətində bahalaşma qeyd alınıb. Hətta bəzi günlərdə bu rəqəm 63 dollara da yüksəlib. Mütəxəssislər bazarda neftin qiymətinin artmasını bir neçə amillə əlaqələndirirlər. Bahalaşmanın səbəblərindən biri mövsümü amillərdir. Çünki havaların kəskin soyması yanacağa tələbatı artırıb. Digər səbəblərə gəlincə, ilk növbədə bu OPEC-in yanvar ayının əvvəlində çıxartdığı qərar idi. Fevral ayında və mart ayında OPEC plus çərçivəsində 24 ölkə hasilatı artırmayacaq. Səudi Ərəbistanı məhz fevral ayının birindən neft hasilatını 1 milyon barelədək azaldacağını bəyan etdi. İkinci bir tərəfdən, fevral ayı başlayandan məlum oldu ki, Amerika Birləşmiş Ştatlarında neft ehtiyatları 1 milyon barel o da azalıb. Neftin artımı ilin əvvəlindən çox yaxşı aldı. Çünki 55 dollar səviyyəsini yanvar ayının 8-dən keçib və ondan sonra neft geri qayıtmayıb və daim irəli gedib. Neftin qiymətinin bahalaşması ölkə iqtisadiyyatına da müsbət təsir edəcək. Çünki bu il dövlət büdcəsində neftin qiyməti 40 dollardan götürülüb. Neftin qiymətinin artması ilə büdcəyə daxil olmalar artacaq. İnvestisiya potensialımız bu qiymətin artmasından artacaqdır. Azərbaycan iqtisadiyyatına yatırımların gələcək proyektlərin həyata keçirilməsində müsbət şəraitlər yaranacaqdır. Təbii ki, iqtisadiyyatımızın gələcək sahələrinin kompleks inkişafında bu bir donor rolunu oynayacaqdır. Neftin qiyməti ilə bağlı bir sıra proqnozlar səsləndirilir. Bəzi mənbələrə görə neftin bir barelinin qiyməti 70-80 dollara qədər arta bilər. Ekspertlər bunu qısa müddətli bir dövr üçün mümkün hesab edirlər. Çünki bu il üçün OPEC hədəfini 50 dollar hesablayıb. Neftin müəyyən artım dinamikasından sonra onun stabilləşməsi və ondan sonra hətta azalması dövrü də başlaya bilər. Burada mövsümü xarakterlər var. Çünki artıq qışdan çıxıb yaz, yay dövrünə keçirik. İkinci rübdən OPEC hasılatı artırmaqla bağlı qərar qəbul edə bilər. O da neftin qiymətinin artımını əngəlləyici bir rolda çıxış edir. Bir müddət o neft qiyməti artır, ondan sonra bazara daha çox təklif gəlir və nəticə itibarilə neftin qiymətləri stabilləşəcək, daha ki, 55 dollar ətrafında. Neftin qiymətində bahalaşmanın nə vaxta qədər davam edəcəyinə gəlincə, mütəxəssislər hesab edir ki, bu mart ayında OPEC-in verəcəyi qərardan asılı olacaq. Zümrüd İbrahimova, Rüfət Məmmədov, İqtisadi Zona. İqtisadi zonadasınız, hörmətli tamaşaçılar. Ötən həftənin iqtisadi gündəmi həm də antiinsar və istehlak bazarına nəzarət dövlət xidmətində keçirilən mətbuat konfransında açıqlanan bəzi məsələlərlə yadda qaldı. Bəli, qurumun fəaliyyət istiqamətləri genişlənib, təkmilləşib və yeni yanaşma üsulları tətbiq edilməyə başlanılıb. Bu yeniliklər, tətbiq olunan qaydalar hansılardır və ümumiyyətlə nəyə xidmət edir? Suallarımızı dövlət xidmətinin rəis müavini Məmməd Abbasbəyli cavablandıracaq. Məmməd müəllim, xoş gəlmisiniz. Axşamınız xeyir olsun. Xoş gəldiniz olsun. Günər xanım. Məmməd müəllim, artıq qeyd etdik ki, ötən həftə sizin iştirakınızla xidmətin 2020-ci il gördüyü işlərin yekunlarına dair mətbuat konfransı keçirildi. Gəlin əvvəlcə təmsil etdiyiniz qurumun yeni strategiyası və siyasəti haqqında qısaca bir məlumat verin, sonra suallarla davam edək. Çox sağ olun, Günər xanım. Məlumatınız olduğu kimi, 12 may 2020-ci ildə ölkə rəhbəri Cənab Prezidentin müvafiq fərmanı əsasında antisinsar və istehlak bazarına nəzarət dövlət xidmətinin əsasnaməsi təsdiqləndi və bu əsasnaməyə uyğun olaraq İqtisadiyyat Nazirliyinin tabeliyində olan qurum kimi kifayət qədər geniş və dərin iqtisadiyyata böyük töhfə verə biləcək bir fəaliyyət istiqamətləri müəyyənləşdi və xidmətin üzərinə müvafiq vəzifələr və öhdəliklər qoyuldu, hüquqlar da müəyyənləşdirildi.
Konkret olarak ifadə etsəm qısa olarak, əsas demək bloklar kimi, yəni əsas istiqamət fəaliyyətləri kimi bu əlbəttə ki özü antisensar fəaliyyətinin, antisensar siyasətinin müəyyənləşdirilməsi və tənzimlənməsi bu sahədə daha çox diqqət çəkən və bizim istehlakçılar üçün, əhalimiz üçün maraqlı olan təbii insanların tənzimlənməsi və təbii insanların nəzarəti segmentidir. Əlbəttə ki, haqsız rəqabətin fəaliyyətinə nəzarət və haqsız rəqabət qanunvericiliyinə uyğun olaraq sahibkarlıq subyektləri tərəfindən fəaliyyətin qurulmasıdır. Böyük, belə deyək, blok böyük bir istiqamət kimi dövlət satın almalarının nəzarəti nəzərdə tutulmuşdur. Yeni bir istiqamət, fəaliyyət istiqaməti kimi və hesab edirəm ki, əsas çox vacib bir, iqtisadiyyatımız üçün çox vacib bir önəm daşıyan istiqamətlərdən biri kimi də keyfiyyət infrastrukturunun tənzimlənməsi və keyfiyyət infrastrukturuna nəzarət istiqaməti müəyyənləşdirilmişdir. Və əlbəttə ki, xidmətin adından da irəli gələn çox əhəmiyyətli və böyük bir istiqamət və vacib bir istiqamət kimi istehlakçılarımızın hüquqlarının müdafiəsi və istehlak bazarına nəzarət sahəsidir. Göründüyü kimi sahələr çox genişdir və genişliyinə də əlavə olaraq bu sahələr bizim iqtisadiyyat üçün, iqtisadi blok üçün çox böyük ağırlıq çəki xüsusi əhəmiyyəti olan və böyük, belə deyək, təkan verə biləcək bir qüvvəyə malik bir sahələrdir. Onun üçün də biz bunu çox ciddi qəbul edirik. Bu bizim üzərimizə qoyulan, xidmətin üzərə qoyulan vəzifələri. Ana xətt kimi öz xidmətimizdə institusionallaşma istiqamətini götürmüşük. Yəni bu özündə nəyə ehtiva edir? Xidmət kimi biz daha çox sistemli, uzun müddətli yanaşmaların tətbiqi tərəfdarıyıq. Əlbəttə ki, burada çox böyük, hətta deyərdim, ən vacib məsələni kadr potensialı, yəni kadrlarla əlaqədar islahatlar hissəsi nəzərə tutulur. Onun üçün də bu sahədə çox geniş, belə deyək, işlər aparmışıq. Həmi mövcud kadr potensialının qiymətləndirilməsi, həmi də ki, yeni peşəkar kadrların, yeni baxışı olan, yeni çağırılışlara uyğun olan peşəkar və vicdanlı kadrlarla deməli, xidmətə cəlb edilməsi və xidmətdə onlarla bu işin qurulmasını özümüz üçün bir vəzifə kimi nəzərə tutmuşuq. Çox təəssüf ki, bəzi hallarda qiymətlərin artımı süni və əsassız qiymət artımı kimi qiymətləndirir. Gəlin bir bunun izahını verək ki, süni və əsassız qiymət artımı ümumiyyətlə nədir? Bizim iqtisadiyyatımız liberal prinsiplər əsasında qurulur, yəni azad iqtisadiyyat sistemində ölkəmiz fəaliyyət göstərir. Onu da nəzərə almaq lazımdır ki, ölkədə müəyyən bir tənzimlənən qiymətlər var. Yəni, misal üçün, yanacaq qiymətləridir, qaz qiymətləridir, elektrik enerjisinin qiymətləridir və s. belə bir kateqoriyalı qiymətlər tənzimlənir. Bu qiymətlərdən kənar olan bütün qiymətlər, o cümlədən də əsas qida məhsullarının qiymətləri bu tənzimlənən qiymətlər deyil. Bu, azad iqtisadi bir sistemdə tələb-təklif əsasında formalaşan qiymətlər əsasında müəyyənləşir. Yəni, bazarda hər hansı bir mövcud olan qiymət azad iqtisadi sistemdə tələblə təklif arasındakı bu, belə deyək, təmasın yaratdığı bir qiymət çərçivəsi müəyyənləşir. Və burada bir mənalı olaraq bu sahəyə aid olan bir amil var, o da bazarda hökmran mövqeyli şirkətlərin mövcudluğu. Xidmətin vəzifəsi bu sahədə o üstün şirkətlərin, yəni üstün paya malik şirkətlərin, onların xidmətdə reyestri saxlanılır. Nəyə görə? Çünki bu bazar payı böyük olan şirkətlər əlbəttə ki, qiymətlərə hər hansı istiqamətdə təsir etmək, belə deyək, imkanları olur. Onun üçün də çox vacibdir ki, xidmət nöqteyi nəzərindən o kateqoriyalı şirkətlərin süni olaraq, yəni süni dedikdə nədir? Əsassız olaraq qiymətləri dəyişə bilməməsini təmin olunması. Biz gündəlik monitoringlər aparırıq qiymətlər bazarında, həmi qida bazarında, həmi qeyri-qida tikinti materialları bazarında və s. və o qiymətlərin gündəlik təhlili gedir və o təhlillər əsasında hər hansı bir qiymət dəyişməsi olduqda orada hansı antisensar qanunvericiliyin pozulması əlamətləri
şübhəsi olduqda, əlbəttə ki, biz bu işlərə çox diqqətlə baxırıq. Çünki bu bizim birbaşa əhalimizin, birbaşa vətəndaşlarımızın belə deyək, rifahına təsir edə biləcək məsələdir. Təbii insar subyektləri ilə aparılan işlər barədə qısaca nə deyə bilərsiniz? Təbii insar subyektlərinin tənzimlənməsi və nəzarəti çox vacib sahədir. Çünki adından da göründüyü kimi təbii insarlar hansısa bir əmtəə bazarında belə deyək, insarçı olan dövlət təşkilatları ola bilər və onların da bazarda hökmran mövqe aldı, belə deyək, insarçı mövqelərinə görə onların tənzimlənməsi çox vacibdir və qanunvericiliyə görə və müvafiq normativ aktlara görə bu təbii insarların subyektlərinin tənzimlənməsi və onların müəyyən hərəkətlərinə nəzarət antinsar, dövlət antinsar xidmətinin üzərinə qoyulubdur və bununla əlaqədar olaraq bizim çox böyük və çox geniş bir tədbirlər planı hazırlanır. Çünki biz bu sahəni çox strateji, əhəmiyyətli bir sahə hesab edirik və orada onunla əlaqədar olaraq geniş bir tədbirlər planı hazırlayırıq və onunla əlaqədar yəqin ki, bu yaxınlarda biz həmi ictimaiyyətdə görünəcəkdir, görülən işlərlə əlaqədar, həm də ümumiyyətlə əlavə məlumatlar veriləcəkdir. Keyfiyyət infrastrukturuna nəzarət məsələsinə az əvvəl toxunduq. Bu sahə xidmətə nisbətən yeni qoşulan bir sahədir. Maraqlıdır ki, bu sahə ilə bağlı bundan sonraki planlarınız nədir? Bildiyiniz kimi, keçmiş Dövlət Standartlaşma Komitəsi ləğv olunandan sonra onun nəzdində 4 publik hüquqi şəxs yarandı və o 4 publik hüquqi şəxsin 3-ü, yəni Azərbaycan Standartlaşma İnstitutu, Azərbaycan Metrologiya İnstitutu və Azərbaycan Akreditasiya Mərkəzi publik hüquqi şəxslər şəklində bizim xidmətin tabeliyindədirlər və bu 3 təşkilatla əlaqədar geniş və elmi belə deyək, təhlillər və yanaşmalar hazırlanır. Çox belə deyək, mütərəqqi korporativ idarəetmə üsulları və qaydaları müəyyənləşdirilir. Bazarda mövcud olan deməli əmtəələrin mövcud olan məhsulların keyfiyyətinə nəzarət, keyfiyyətli məhsulların buraxılması üçün əlbəttə ki, bu 3 institutun gücləndirilməsi, onun fəaliyyətinin təkmilləşdirilməsi çox vacib kimi məqsəd kimi öz üzərimizə qoymuşuq və bunun üzərində çox dərin islahat işləri aparılır. Və ən əsas məsələ istehlak bazarına nəzarət, istehlakçı hüquqlarının qorunması. Bir tərəfdə istehlakçılardır, bir tərəfdə isə istehsalçılar. Bilirəm ki, bu sahədə kifayət qədər işlər görmüşsünüz və işlərin nəticəsi görünür, amma istəyərdim bir də özünüzün dilindən eşitək. Bu sahə özü özündə çox belə deyək, vacib sahədir. Bizə bununla əlaqədar olaraq, bu sahənin əlaqədar olaraq keçən il ərzində 3700-dən çox müraciət daxil olubdu. Əlbəttə ki, bu müraciətlərin bəziləri biz istehlakçıların müdafiəsi belə deyək, fəaliyyətini apardığımız üçün istehlakçıların çoxusu birbaşa xidmətə müraciət edir. Bir şey qeyd etmək istəyirəm ki, müraciətlərin bəziləri, yəni bu normativ bazaya uyğun olaraq onun tənzimlənməsi və nəzarəti birbaşa xidmətin fəaliyyət istiqamətinə aid edilməmişdir və o sahələrdə biz müraciətləri aidiyyəti qurumlara yönləndiririk. Məhsulların sertifikatlaşdırılması sahəsində müşahidə etdiyimiz, yəni monitorinqlərimiz əsasında aparılan müşahidələr göstərir ki, kifayət qədər bazarda, bizim bugünkü bazarda sertifikatlaşdırılması vacib olan və məcburi olan, lakin faktiki olaraq sertifikatlaşdırılmamış mallar mövcuddur. Əmtəələr mövcuddur. Bununla əlaqədar, yəni yenə də biz müvafiq tədbirlər planı hazırlayırıq. Tədbirlər planının ilkin hissəsi kimi bütün pərakəndə satış nöqtələrinə, böyük şəbəkələrə, satış şəbəkələrinə artıq müraciətlər ünvanlandırılıbdır və orada müraciətlərdə bir mənalı olaraq göstərilibdir ki, sertifikatlaşdırılmalı olan məhsulların sertifikatsız o şəbəkələrdə satılması qeyri-qanunidir və qanundan kənara çıxır və onunla əlaqədar olaraq müvafiq tədbirlər görüləcəkdir. Yəni, bu, belə deyək, bir təlimatlandırıcı, marifləndirici addımdır. Ancaq, əlbəttə ki, bu addımın arxası kimi geniş tədbirlər planı hazırlanmaqdadır. Aydın Məhəmməd, mən biz sizə təşəkkür edirik studiyamıza gəldiyiniz üçün və suallarımızı ətraflı cavablandırdığınız üçün. Günay xanım, mən sizə təşəkkür edirəm ki, belə bir imkan yaratdınız və studiyanıza dəvət etdiniz.